Salam, hər vaxtınız xeyir olsun. Əziz müəllimlər, hər birinizi salamlayıram, xoş gördük. Mən Fərəcova Ayşən, MİQ və sertifikasiya müsahibə mərhələsinə hazırlaşan müəllimlər üçün hər zaman kanalımızda fərqli, düşündürücü şəkildə dəstək videoları çəkirik. Məhz bu günləri də sizlər üçün fərman və sərəncamın fərqini izah edəcəm. Bilirəm ki, bu sual hər kəsə maraqlıdır, hər kəsin, belə deyək də, marağına səbəb olan bir sualdır və sadə formada izahını verəcəm ki, tam şəkildə başa düşəsiz. İzahlara keçməmişdən qabaq kanalımıza abunə olmağı, bəyənməyi, digər yoldaşlarınızla paylaşıb və öz fikirlərinizi rəy bölməsində yazmağı unutmayın. Bu şəkildə videoların davamlı gəlməsini istəyirsinizsə, bacardığımız qədəri ilə bu videonu hər yerdə paylaşaq. Və bundan əlavə olaraq isə gündəlik, fərqli, gündəmdə olan psixoloji suallar, kurikulum suallar, situativ sualların hər biri bizim kanalımızda yer alır və mən tərəfindən, Gülşən müəllimə tərəfindən sizlərə izahı verilir. Və bu günlərdə fərman və sərəncamın fərqindən başlayacağıq. Əziz müəllimlər, fərman nədir, sərəncam nədir? Ümumiyyətlə, fərman və sərəncam prezidentimiz tərəfindən qəbul edilir və prezidentimiz tərəfindən verilir. Bəs yaxşı, fərmanın fərqi nədir, sərəncamın fərqi nədir? Fərman ümumi olaraq hər kəsə aiddir. Yəni, mənə də, sizə də, bir başqasına da və s. Məsəl üçün, qayda qanun. Hər kəs üçün qayda qanundur. Misal üçün, tak ki, bizim 27 sentyabr vətən müharibəsindən sonra komendant saatımız var idi. Yəni, axşam saat 9-dan sonra heç kim çöldə olmamalı idi. Və bizim hər birimiz bu qayda qanunu əməl etməli idik. Baxın, bu komendant saatıdır. Və yaxud da ki, pandemiya dövründə hər kəs üçün qayda qanun qoyulmuşdu ki, heç kim evdən çölə çıxa bilməz. Çıxan şəxslər belə SMS vasitəsindən çıxmalı idi. Və orada bizə tətbiq olunan cərmə belə qanuni şəkildə hər kəs üçün eyni idi. Məbləğ də, qanun da, hər bir məsələdə. Və ona görə də deyirik ki, fərman ümumi qayda əsasında həyata keçirilir. Yəni, hamıya şamil edilir, hamıya aiddir. Amma sərəncam isə bir dəfə verilən bir prosesdir və xüsusi bir prosesdir. Məsəl üçün, hər hansı bir insanın vəsfiyə gəlməsi, hər hansı bir insanın mükafatlandırılması, ad verilməsi, vəsfiyə gəlməsi, maaşının artırılması, medal verilməsi, ordin verilməsi və s. Yəni, sərəncam bir dəfə olan bir prosesdir və burada bir nəfərə aiddir. Bir nəfərin adı çəkilərək həmən şəxsə aid edilir. Amma fərman belə deyil. Fərman deyir, qayda qanun hamı üçündür. Əgər qayda qoyulubsa, demək, hər kəs üçündür. Yəni, fərmanla sərəncamın fərqi oxşar cəhəti odur ki, hər kisi prezident tərəfindən verilir. Fərqli cəhətləri isə biri hamı üçündür, bu fərmandır. Biri isə bir nəfər üçün, yəni bir dəfə verilir və bir nəfər üçün verilir. Mükafatlandırma, medal, orden, ad və yaxud da ki, hər hansı bir məsələ. Yəni, bir dəfəlik olan bir prosesdir. Fərmandan fərqli olaraq sərəncam bir qayda olaraq normativ xarakter daşımır. Yəni, hamıya aid deyil. Bir nəfərə aiddir. Və fərmanı hər kəs riayət etməlidir. Sərəncam isə bir nəfər üçün verilən bir prosesdir. Bəzi müəllimlər fərman və sərəncamı qarışdırırdılar. Yenə də deyirəm, hər ikisi prezident tərəfindən verilir. Əsasən də fərman. Ona görə də yadınızda saxlayın ki, məsəl üçün, fərman hər hansı bir qayda qanundur. Bu olmaz, hamı üçün olmaz. Bunu etmək olmaz, hamı üçün etmək olmaz. Dövlətdə bu qayda varsa, hamı üçün var. Misal üçün, ta ki, hər hansı bir səhv edilirsə, o cəza hamı üçün cəzadırsa, demək, hamı üçün bir cəzadır. Və yaxud da cərmə hamı üçün cərmədirsə, demək, hamı üçün cərmədir. Qayda qanun hamı üçündür. Bu olur fərman. Sərəncam isə bir şəxslə bağlı olan bir prosesdir. Yadınızda bunu saxlayın, müəllimlər. Hamının ən çətinlik çəkdiyi hissələrdən biridir. Və qeyd etmək istəyirəm ki, bizim YouTube kanalımızda qoruqlarımızla bağlı fərqli-fərqli
suallarla bağlı bütün məlumatların hər biri bizim YouTube kanalımızda olacaq. Fərqli, çox fərqli. Bu ilki suallarımız çox fərqlidir və hər biri bizim demək kitabımızda müsahibənin qızıl qaydaları kitabında yer almışdır. Mütləq şəkildə əldə etmək istəyən şəxslər 050-566-0061 nömrəsinə əlaqə saxlaya bilərsiniz, əziz müəllimlər. Çünki kitabımız yalnız bizim özümüzdədir və heç bir yerdə yoxdur satışda. Yalnız bizdən əldə edə bilərsiniz. Rayonlara poçtla göndəririk, Bakıda isə yaxın məsafədən götürə bilərsiniz. Və bu kimi sualların davamlı olmasını istəyirsinizsə, hər kəslə paylaşın ki, bu kimi qaranlıq qalan sualları biz siz müsahibəyə gedənə qədər izah edək və sizlərlə bölüşək. Qeyd etmək istəyirəm ki, müsahibədə yenə də biz bir yerdə uğur qazanacağıq inşallah. Vakansiya seçimindən sonra MİQ müsahibə dərslərinə başlaya bilərsiniz. Əgər vakansiyanı gözləyirsinizsə və sertifikasiya müəllimləri də mütləq şəkildə ən azından özləri üçün müəyyən məlumatlar öyrənsinlər. Məsəl üçün, əsasən Azərbaycan Respublikasının ərazisi haqqında məlumatlar əldə edin, öyrənin ki, biz paylaşımı edirik, su sərhədlərimiz, quru sərhədlərimizi bilməlisiniz, torpaqlarımızın alınma, işğal olunma, alınma tarixlərini ən azından bilin. Çünki birdən sizə sual verilsə, ən azından heç olmasa cavablandıra biləsiniz. Bu şəkildə müəllimlər, görüşərik inşallah, özünüzə yaxşı baxın. Və hər zaman gözünüz kanalımızda olsun.